Vətən müharibəsində iştirak edən şəxslər müharibə veteranı adı və vəsiqəsini alandan sonra ödəniş almaq üçün heç bir quruma müraciət etməli deyillər. Xəzər Xəbər xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov brifingdə deyib. Onun sözlərinə görə həmin şəxslər bank kartları vasitəsilə hər ay vəsait ala biləcəklər. Qeyd edək ki, müharibə veteranı adı və vəsiqəsi verilən və aidiyyatı qurumlar tərəfindən Zəfər Alt sisteminə daxil edilən şəxslərə gələn ilin yanvar ayının 1-dən prezidentin aylıq təqaüdü 80 manat təyin edilib.